işare verildi ve oyun start götürdü. Gönderme fikrinde de Amin. Beleyle de olur. Hava mübarizesi. Zerbe kapıya doğru. Değil alınır ama ilk zerbe. Bu futbolcular Zede sebebinden, aynı zamanda İshak Behfoci Zede sebebinden komandaya bugün kömək edə bilmirlər. Sumqayıt bu arada ilk hücum cəhdini reallaşdırır. Zərbə uzaqdan və Yusif İmanovun seyvi. Futbolcular topu uzaqlaşdırırlar. Qaydan top. Masaki Murata. Daha bir cəhd. Roki Hata topu çatdıra bilmədi. Topu uzaqlaşdırmada çətinlik çəkir. Sabah uzaqdan zərbə və gol! Sabah futbolcular önündə. Onların forsuna gelme bir hareket eledi. Bununla bağlı hakim tedbir gördü. Gelin golun tekrarını izleyek. Ötürme gelir Roy Kehat istiqamətinde. İki cəhddə de Sofyan Şaklatı uzaqlaşdır ama çok da uzağa göndere bilmir. Ve Kamran Əliyevin önüne düşen top. Çok güzel zərbə. Ve top kapıda da 1-0. Bəqlənməyi bacaran futbolçudur və Yusif İmanov üçün ən çətin sayılan cərmə cərbəsi növüdür bu. Zərbə gəlir, amma top qapının üstündən keçir. Qapıya baxır, amma çətin ki zərbə indirsin, bəli, belə də olur. Bu ən leti, çötürməsi qapı qarşısında, başla zərbə İmanuel Apetdən, o qədərdi qüvvətli alınmadı və Mehdi Cənnətov. Buradan topu birbaşa qapıya fırlatmaq çətin məsələdir. Əgər zərbəni yerinə yetirən birbaşa Natxu deyilsə. Bu arada zərbə qapıya doğru və son anda. Buna baxmayaraq, bugün de ehtiyat oyunçuları skamyasında ilk yer alır Gürcistanlı forward. Elvin Cəmalov, Alexey İsayev, kapıya doğru zərbə Paris ifasında, ama düz Mehdi Cənnətovun üzerine geldi top. Paris her iki elini havaya kaldırdı, her hansı bir ev tapışığına işare elədi. Alexey İsayevin ötürməsi kapı karşısına, Apin'in zərbəsi, daha bir zərbə, İrasabal'dan hava mübarizəsi və Cənnətov. Qapçıya karşı müdaxiləyə vardı, qapçı meydançasında və burada gərginliyi artır birdən-birə Mehdi Cənnətov və Sabah futbolçular arasında. Kiminsə dilindən, İspan dilində sakit deməkdir. Bax, burada izləyirik. Topurunda mübarizə idi. Birdən-birə münaqişəyə, artıq şəxsi münaqişəyə çevrildi. Ama her şey qaydasına gəlir, oyun devam edəcək. Elvin Cəmalov və Kamran Əliyevdən pressing. Kamran cərimə meydançasındadır. Kamran zərbə və top toru yanından silgəliyir. Vüqar Mustafayev, Namiq Ələsgərov topu ondan aldı. Yaxşı fürsət var indi sabahda. Emanuel Ape sağcınata Peris sözünü təklif edir. Ape topu ona ötürür. Kahin Peris, Peris və Vüqar Mustafayevin qarşısına aldı. Qapı boş qalı və son anda topu qapı xəttindən uzaqlaşdırdı Rövlan Muradov. Hər şey qaydalar çərçivəsində idi. Bu epizodda izləyirik. Peris heç nə edə bilmədi burada yenə də. Onun qarşısına aldılar. Daha sonra Mehdi Cənnətov topu uzaqlaşdıra bilmədi. Nə uzaqlaşdıra, nə elə keçirə bilmədi. Top Namiq Ələsgərov önünə düşdü. Namiq'in zərbəsi boş qapıya və son anda Rövlan Muradov Sumqayıtı qoldan xilas eləyir. Hələ ki Sumqayıtın qapısı qarşısında yanından ən təhlükəli vəziyyət. Peris Sabahdan ələ keçirə bilmir, uzun müddətli şəkildə özündə saxlaya bilmir. Növbəti hücum solcuna atan Sabahdan ötürmə, Apinin zərbəsi və Mehdi Cənnətov səhvə yol vermir. Kazimir Ninga solcuna topu ötürdü. Abudosso hücuma qoşulub. Təhlükəli ola bilər. Solcuna atdan Sumqayıt gəlir. Abudosso ötürməsi qapı qarşısında. Başla zərbə və gol. Amma offside. Offside, offside, bəli, bəli. Dinamikada da açığı mənə elə gəldi ki, Ninga offside-dadır. İzləyirik VAR görüntüsünü. Bir qədər vəlki epizodun və offside-ın olduğunu görə bilirik. Ayaz Quliyev, Namiq Ələsgərov uzaqdan zərbə və Mehdi Cənnətovun seyvi. Nəhayət oyun canlandı. Süqvət azar keçilərə təzik göstərməyə çalışır sabah oyuncularına. Fellur üçün zərbəsini yerinə yetirir və top qapıdan yan keçir. Daha bir korner olacaq, son toxunuş meydan sahiblərindən idi. Bu dəfə deyəsə fərqli ev tapışığını yerinə yetirməyə hazırlaşırlar. Çünki Fellur müsəllim olsun. Yəni havaya qaldırmışdı. Bizə sezonun təkrarını göstərilir. Ninqadan top meydanı tərk edilir. Ənənəvi səhnə, mənzərə, yenə sarı vərəqə.
İkinci sarı vərəqə və qırmızı vərəqə ilə Murad Musayev texniki zonadan qovulur. Növbəti oyunda Sumqayıt Qəbələ ilə qarşılaşacaq. Sabahlı maçda isə öz meydanda 1-0 hesabı ilə qələbə qazanmağı bacardı. İlk hissədə 3-cü dəqiqədə Kamran Əliyevin vurduğu qol sayəsində. Bax belə, Sumqayıt azarkeşlərini təbrik edirik. Növbəti 3 xalını aktivinə yazdırır Sumqayıt və Turan Tovuzu turnir cədvəlində geridə qoyur.